Yeni mövsümə hazırlıq çərçivəsində Kəpəz ikinci yoxlama oyununa çıxıb. Gəncəlilər bu dəfə də Turan Tovuzun qonağı olublar. İlk oyunda olduğu kimi yenə 2-2 hesablı bərabərlik qeydə alınıb. Birinci hissədə Sarı Göylərdən Elcan Rəhimovun cərbən zərbəsindən qapıya göndərdiyi yumşaq mərmi rəqib oyunçu İlkin Sadıqova deyərək tora düşüb. Bundan sonra fəallaşan meydan sahibləri 2 top vuraraq hesabda irəli keçməyi bacarıblar. Ancaq sona dək mübarizə aparan Nizami Yurdunun təmsilçisi axıra yaxın ilk qolda böyük payı olan Elcan Rəhimovun baxımlı vuruşu sayəsində məğlubiyyətdən yaxa qurtara bilib.